Aha, EBOB EÇOB radyosu. Deməli, EÇOB AB 60, EBOB AB 6. Alım mümkün qiymətlərin sayını tapın. Burada birinci, biz əslində radyosu olaraq belə gedə bilərik. EBOB yəni ortaq olan vuruqların hasilidir. EBOB belə nəzərdə tutulur. Yəni hər ikisində də 6 var. Vuruqlara ayırsaq, hər ikisində də 6 rəqəm görəcəyik. Yəni 6x, bir də 6y kimi yaza bilərik. X-dan y də ortaq olmayan sadə vuruqlardır. Və biz bilirik ki, ortaq olmayan sadə vuruqların hasili olanda, deməli, ortaq olmayan sadə vuruqların hasili EÇOB EBOB-a nisbətidir. Bizə də bunu 10 verir. X, y bərabərdir 10. Biz bunu belə düşünürük. Deməli, A-nın mümkün qiymətlərin sayını tapın deyir. Yəni bir növ X-la Y-in yerlərinə ədədlər qoyacağıq ki, X hansı ədədlər alır və Y hansı ədədlər alır. Yəni bir növ əgər çaşqınlıq əmələ gəlirsə, belə yaza bilərik. 6x vurulsun 6y. Bu ədədlər bunlardır. Bərabərdir nə qədər? 360. Yəni x-ə y-ə hansı qiymətlər qoya bilərik? Yəni bunu da sadələşdirəndə x vurulsun y bərabər 10 alınmır, elə düşünək. Sonra məsələn x-a nə verə bilərik bu ifadə alınsın deyə? X-a 1 verək, y-ə 10 verək. Sonra eynən x-a 10 verək, y-ə 1 verək, yerləri dəyişək. Sonra bunu x-a 2 verək, vergül qoyum, x-a 2 verək, y-ə 5 verək. Yəni, indi bunu hələ silim. Yəni, 2 ilə 5-in hasili 10 eləmir. Sonra bir dəfə də yerləri dəyişiləcək. X-a 5, y-ə 2. Yəni, 2 ilə 5 kombinasiyasından 2 dəfə oldu. 1 ilə 10 kombinasiyasından da 2 dəfə oldu. Yəni, bir dəfə x-a verir, bir dəfə y-ə verir. Bu nə qədər oldu? 4 dənə. 4 dənə x 4 dənə qiymət ala bilir. 1, 2, 10, 1. Həmçinin y də 4 qiymət ala bilir. 1, 2, 10 və 1. Belə düşünək. Sonra nə deyim? A-nın mümkün qiymətlərin sayını tapın. Elə A-nın mümkün qiymətlərin sayı da nəyə bərabər olacaq? 4-ə bərabər olacaq. Cavab Y variantı.